Sinyal ML-nin ən maraqlı ideyalarından biri haqqında biraz danışmaq istəyirəm. Bu mənfi tezlik ideyasıdır. Başlandığınızda heç bir məna kəsb etməyən bir ifadəyə bənzəyir. Bəs mənfi tezlik nə deməkdir? Saniyədə mənfi 10 dövrə sürətlə yuxarı və aşağı gedən bir sinus dalğası ola bilərmi? Onu belə ifadə edə bilərikmi? Yoxsa mənfi 680 kilohertz olan radio stansiya ola bilərmi? Bu nəyi ifadə edir? Mənfi tezliyi başa düşmək üçün bir üsul var və biz bu barədə danışacağıq. Xatırlayırsınızsa, kosinusu bu cür ifadə edə bilərik. Kosinus omega t bərabərdir 1/2 e üstü müsbət j omega t üstəgəl e üstü mənfi j omega t. Və komponentlərin hər birini, yəni mürəkkəb eksponentlərin hər birini fırlanan kompleks ədəd kimi çəkə bilərik. Beləliklə, birinci üçün istəsək belə çəkə bilərik. Kompleks ədədi burada göstərəcəyik. Onu fırlanan vektor kimi düşünün və bu e üstə j omega t-dir. Müsbət işarəsi var. O biri hissə də buna bənzəyəcək. Bu vektor və nöqtəni göstərək. Və bu e üstü mənfi j omega t-dir. Bu isə neqativ istiqamətdə fırlanır. Yəni belə fırlanacaq. Beləliklə, mənfi tezlik ideyası fırlanan vektorlar üzərində danışdırda aydın olur. Əgər onu müsbət istiqamətdə fırlatsaq Bunun müsbət tezlik olduğunu deyə bilərsiniz. Və əgər mənfi istiqamətdə fırladacaq, bunun mənfi tezlik olduğunu deyə bilərsiniz. Yəni omega t sürətin qiymətini verir. Bu işarə və bu işarə istiqaməti göstərir. Burada tezlik müsbət omega t-dir və burada da tezlik mənfi omega t-dir. Beləliklə, fırlanan vektor anlayışını başa düşə bilsək, mənfi tezlik olduqca sadə bir fikir kimi görünəcək. İndi isə bunun sadə bir fikir olmadığı yerə gedək. Biz əvvəldə etdiyimiz kimi burada bu vektorları kosinus dalğasına proyeksiyə etmişdik. Kosinus aşağıya doğru zaman oxu boyunca yayılmışdı. Bu tərəfdə bir xətt çəkmişdik. İndi isə müsbət omega t ilə işləyəcəyik. Gəlin e üstü müsbət omega t ni çəkək. Bu həqiqi oxdur. Bu isə xəyali oxdur. Bu gərginliyi oxu, bu isə zaman oxu olacaq. Beləliklə Zamanın 0-a bərabər olduğun aşağıda onun qiymətini tapırıq. Və zaman getdikcə oxu bu nöqtəyə doğru qaldırsaq, cosinus əyrisində bu nöqtəyə uyğun olacaq. Əgər oxu bu tərəfə uzatsaq, cosinus dalğasında bu nöqtəyə proyeksiyalanacaq. Və daha da irəliləsək, yəni düz aşağı getsək, bu nöqtədə proyeksiyalanacaq. Bu hissəyə gəlsək, bu nöqtəyə aid olacaq. Və sonda bu nöqtəyə qayıtdığımız an, yəni 0-a qayıtdıqda, buraya proyeksiyalanacaq. Bəlləli ilə bir fırlanma ilə kosmosun bir dövrəsi tamamlandı. Bu çox aydın görünür. Omega T buradadır. Gəlin bunu bir də edək. Amma bu dəfə bu hissədə edək və biz e üstü mənfi j omega T-ni çəkəcəyik. Yenə bu həqiqi ox, bu isə xəyali oxdur. Bu gərginliyi oxu, bu isə zaman oxudur. Gəlin başdan başlayaq. Zaman 0-a bərabər olaran onun aşağıda proyeksiyasını çəkək. Bu əvvəlki ilə eynidir. Buradakı ilə eyni və qiymətinə bərabər olacaq. İndi isə bir az aşağıya doğru fırladıb və bu vektorumuzun yeni dayandığı nöqtə olacaq. Yəni qısa müddətdən sonra proyeksiyə bu nöqtədə olacaq. Və bu formada davam etsə, yəni daha da fırlansa, proyeksiyə bu nöqtəyə uyğun olacaq. Bu halda isə bu maksimum nöqtəyə proyeksiyə edəcək. Və siz görə bilərsiniz ki, baş verənlər əsasən solda baş verənlərlə eynidir. Nəticədə bu nöqtələr kosinus dalğası yaradır. Vektor sıfır nöqtəsinə qayıdıb tam dövrə vurduğu an bu nöqtədə proyeksiyə edəcək. Deməli biz burada iki müxtəlif istiqamətlərdə fırlanan vektorları gördük. Bu müsbət tezliyə malik olduğuna görə saat əqrəbinin əksi istiqamətdə hərəkət edir. Bu isə mənfi tezliyə malik olduğu üçün saat əqrəbinin istiqamətində hərəkət edir. Və hər ikisi eyni kosinus dalğası yaradır. Belə ki, vektorlar bölməsində müsbət və mənfi tezliklərdən danışmaq olduqca rahat və aydındır. Amma real həyatda onun kosinus dalğasına baxsaq, mənfi tezlik ideyası yoxa çıxır və görə bilmirik. Və bu proyeksiyə prosesi ilə aradan qaldırılır. Mənfi tezlik anlayışı ilə üz-üzə gəlsəzs və bu zaman siqnal asıllığında görsənmirsə, xatırlayın ki, fırlanan vektor üsulu ilə tezliyin işarəsini tapa bilərsiniz.